Salam əziz şagirdlər, abituriyentlər, riyaziyyat sevərlər. Bugün 11-ci sinif buraxılış kitabı güvən test topusundan natural ədədlər mövzusuna aid test tapşırıqlarının izahına baxacağıq. Birinci natural ədədlər. Birinci sualımız. Demək, ən böyük 2 rəqəmli ədədlə ən kiçik 3 rəqəmli ədədin cəmini tapın. Bilirik ki, ən böyük 2 rəqəmli ədəd 99'dur. Rəqəmləri fərqli demədiyindən. Ən kiçik 3 rəqəmli, ən böyük 2 rəqəmli ədəd 99. Ən kiçik 3 rəqəmli ədəd isə 100'dür. Və bunların cəmi istədiyinə görə 199. Yəni doğru cavabımız C variantı. İkinci sual. Bu ədədində neçə yüzlük var? Bunu tapmaq üçün 56789'u bölürük 100'ə. Belə də tapa bilərsiniz. 567'dir. Yəni sondan 2 rəqəm olmalıdır. Amma belə çətinlik çəkirsinizsə 100'ə bölmələ də yoxlaya bilərsiniz. 567 qalır çıxanda. 67'nin yanına 8'i gətirərəm. 6 dəfə düşər. 789 qalır. 789'un içərisində 7 dəfədir. Çıxardaram, qalar 89. Neçə yüzlüyün olduğunu soruşurdu. Artıq 89'un içərisində yüzlüyü yoxdur. Yəni 567 yüzlük var imiş. Doğru cavabımız C variantıdır. Yenə də deyirəm, yəni daha asan yol var ki, yüzlükdə bilirik ki, yəni sonunda, yüzlüyün sonunda 2 sıfır olmalıdır. Yəni 2 rəqəm olmalıdır. Sondan 2 rəqəmi götürdük. Qaldı nə qədər? 567 dənə yüzlük. Üçüncü sual. Demək, 3 ardıcıl tək natural ədədin cəmi 69'dur. Bu ədədlərin ən kiçiyini tapın. Siz bunu düsturla da yaza bilərsiniz. Bilirsiniz ki, ardıcıl tək natural ədədləri üçün düsturu, yəni 2n minus 1'dir. Sonrası 2n plus 1, 2n plus 3. Bu şəkildə də yaza bilərsiniz. Tam istə modeli ilə də yazmaq olar və belə də yazmaq olar. 69 bölürük 3'ə eləyir 21, 22. 23. Üzr istəyirəm, 23. Demək, 23 demək ortadakı həddir. 2 çıxardıram 21. Üzərinə 2 gəlirəm 25 eləmiş olur. Çünki ardıcıl tək ədədlər üçün ümumiyyətlə ardıcıllıq varsa 3 dənə ədəddirsə, ortadakı ədəd bunların nə olur? Həmin ədədlərin ədəd ortası olmuş olur. Yəni burada diqqətlə baxsaz 21 üzərinə gəlsəz 23 üzərinə gəlsəz 25 bölsəz 3-ə. Onda ədədimiz neçə olacaq? Yenə də 23 olmuş olacaq. Doğru cavabımız burada ən kiçiyini istəyirdi 21-dir. E variantı. Tam istə modeli ilə də etmək olardı. Gəlin onunla da edək. 3 ardıcıl ədəd deyir. Ardıcıl tək ədədlər deyir. Tək ədədlər bilirsiniz ki, bir-birlərindən 2 vahid fərqlənir. Bunların cəmi 69-dırmış. 69-dan mən çıxardıram 6-nı. Edir 63. 63-ü 3-ə bölürəm, çünki 3 dənə nə eləmişəm, düz bucaqlı çəkmişəm. Bu da eləyəcək 21. Demək, birincisi 21. Bu kanallara mən 21 yazıram. Birincisi 21, digəri 23. Ondan sonraki ədəd isə 25 olmuş olur. Biz də eyni ilə belə tapdıq. Hansı yolu uyğundursa, ona uyğun da həll edə bilərsiniz. Hətta düsturla da yazmaq olardı. Dördüncü sual. 3A plus 1 tək olarsa, aşağıdakı ifadələrdən hansı təkdir? Bunu təyin etmək üçün siz A'nın əvvəlcə tək yoxsa cüst olduğunu müəyyənləşdirməlisiniz. Burada A'nı siz ədəd qoyaraq da yoxlaya bilərsiniz, amma belə ümumiyyətlə A'nın tam dəqiqliklə müəyyən etmək olar. Necə? Demək, əvvəlcə baxırıq ki, 3A ədədi. Biz bilirik ki, 3A ədədi. Baxın, diqqətlə baxaq. Bu ədəd təkdirsə, belə deyək, təkdirsə. Təkin, bu tək ədəddir. Təkin üzərinə mən cüt gəlsəm tək olar, yoxsa ki, tək gəlsəm tək ədədi var. Təbii ki, də cüt gəlsəm. Bilirik ki, məsələn, misal üzərində də yoxlaya bilərsiniz. 2 üstünə, məsələn, 1 gəlsəm, bu cüt ədəddir, bu tək ədəddir. Bunları bir-birinə cəmləsəm, 3 eləyəcək, yəni tək ədəd olacaq. Amma təkin üzərinə tək gəldikdə, həmişə cüt olur. Yəni, məsəl üçün, yoxlaya da bilərsiniz. 2, 3 üstə gəlinsin, məsələn 5, 8 alın. Görürsünüz, bunun cüt ədəddir. İndi demək tapdıq ki, 3A ədədi cüt ədəddir. 3 özü necə ədəddir? Tək ədəddir. Təkin nəyə vursam cüt ədəd eləyər. Təbii ki, də cüt ədədə vursam. A'nın cüt olduğunu tapdıq. A cüt ədəddirsə,
cütdürsə, istənilən cüt ədədi gətirib yerinə yazıb yoxladıqda cavabınız doğru gələr. Yenə də araşdırmanla edə bilərsiniz. Daha qısa olsun deyə, məsələn, A-ya artıq 2 verirəm. Gətirib yerinə yazıb yoxlayacağım. Hətta 0 da versəz doğru olar. Demək, məsələn, birinci variantı baxıram. 2 üçün 6 üstə gəlinsin 2. Təkdir, xeyir. B variantında 2-ni 5-ə vururam, 10, onun üstünə 4 gələm cütdür. 2 A plus 2 təbii ki də cüt olacaq. 5 A plus 3 cavabımız D variantıdır. Niyə görə? Diqqətlə cavablara baxsaq görərsiniz ki, A əgər cütdürsə, 3-ə də vursaz, 5-ə də vursaz, 4-ə də vursaz, yəni təkə də vursaz cüt olacaq, cüt ədədə də vursaz cüt olacaq. Ona görə üstünə gələn neçə vahid gəldiyinə baxmalısınız. Tək mi gəlib üzərinə, yoxsa cüt mü gəlib? 2 cüt ədəddir, yəni A variantı ola bilməz. 4 də cüt ədəddir, 2 də cüt ədəddir. E variantında yenə də 2 cüt olduğundan bunlar ola bilməz. Doğru cavabımız D olar. Bəs variant ədəd qoyaraq necə təyin eləyə bilərdiniz? Məsələn, 3 A plus 1 ədədinin tək və ya cüt olduğunu, əgər bu ədəd təkdirsə, A'nın tək və ya cüt olduğunu müəyyənləşdirmək üçün edirəm. A'ya bir dəfə tək ədəd qoyuram. Tək qoyduqda, məsələn, 3-ü vururam 1-ə, üstünə gəlilən 1. Görürəm ki, cavab 4 alınır. Yəni, cüt ədəd alınır. Bu şərt ödənirmi? Ödənmir. Mənə lazım idi ki, tək ədəd alınsın. Demək, A tək deyil. Bu dəfə cüt qoyuram. Məsələn, 3-ü vururam 2-yə, üstünə 1 gəlirəm. Eləyir 7. Tək ədəd oldu, bəli, oldu. Bu şərt ödəndir. Demək, A konkret bilirəm ki, nədir? Cüt ədəddir. 5-ci sualda. 5-n kvadrat plus 11 üzərində 7 cüt ədəd olarsa, aşağıdakilərdən hansı təkdir? Baxın, bilməlisiniz ki, cütün üzərində tək dərəcədən qüvvət dolduqda, cüt dərəcədən qüvvət dolduqda cüt ədəd eləyir. Bu nə deməkdir? Yəni, cütün üstündə tək dərəcədən qüvvət olanda yenə də cüt ədəd eləyəcək. Cütün üzərində cüt dərəcədən qüvvət olanda da yenə də cüt ədəd eləməlidir. Bunun cavabı cüt alınıbsa, demək bu özü içərdəki cüt imiş. İndi, eni təyin etmək lazım. Yenə də rəqəm qoyaraq edə bilərsiniz, amma gəlin araşdıraq. Tək ədəd gəlib. Baxın, bunun cavabı cüt ədəd eləyir. Bu tək ədəddir. Təkin üzərindən mən nə gəlsəm cüt olar. Tək gəlsəm, təkin üstünə tək gələndə cüt olacaq. Demək, bu ədədimiz tək ədəd imiş. Tapdıq ki, 5-in kvadrat tək ədəddir. Tək ədədlər t-lə yazıram, cüt ədədlər də c-lə yazılır. İndi baxıram ki, bu tək ədəddir. Təki nəyə vursam tək edər? Təbii ki də təkə vursam. Çünki təki cütə vuranda cüt ədəd eləyir. Demək, təyin etdik ki, biz n necə ədəd imiş? Tək ədəd imiş. Gətirirəm, n-in yerinə bir dənə tək ədəd qoyuram. N-i, məsələn, götürdüm bir ədədi və cavablarda yoxlayıram. Yoxlama edə bilərsiniz, yenə də araşdıra da bilərsiniz, amma yoxlasanız daha tez tapacaqsınız cavabları. 1-in üzərinə 3 gəlsəz, 4, bu deyil. 1-in üzərinə 2 gəlsəz, təkdir deyir. Bəli, C variantıdır. Baxın, 1-in üzərinə 2 gəlsəm, 3 eləyəcək və doğru cavabımız C olar. Bəs, məsəl üçün, belə araşdırma etməsəydiniz, yenə də rəqəm qoymaqla baxaq görə alınır mı 5-ci sualda? Məsələn, təzdən yazın, 5-in kvadrat plus 11 üzərində 7 cüt olarsa, bu cüt ədəddir. Məsələn, onun yerinə bir dəfə tək ədəd qoyuram, 1 yəni yazıram. 5-in üstünə 11 gəlirəm, eləyir neçə? 16. 16 cüt ədəd olduğundan üstündəki 7 dərəcə qüvvətinə baxmırsınız da, bu cüt ədəd olacaq. Demək, konkret biləm ki, enimiz təkdir. Və yaxud da cüt qoysadınız, görəcəksiniz ki, alınmır. Yəni, belə də yoxlayaraq daha tez nəticəyə gələrsiniz. 6-cı sual. Aşağıdakilərdən hansı enin bütün natural qiymətlərində cütdür? Bütün natural qiymətlərində dediyinə görə, nə bilirsiniz ki, tək ədəd də ola bilər, cüt ədəd də ola bilər. Ona görə bir dəfə tək ədəd verəcəm, bir dəfə də cüt ədəd verəcəm. Belə yenə də deyirəm, yəni cavabların içərisində analiz edəsəz, diqqətlə baxsaz, siz konkret bilə bilərsiniz ki, burada hansıdır. Amma gəlin, asan yolla tək cütə də 1-2 götürək. Çünki bəzən vaxtı analiz etmək, yəni uşaqların sevmədiyi bir yoldur. Yəni analiz edərək nəticəyə gəlmək. 1-in üstünə 1 kvadratı, bu eləyəcək necə? 2-nin kvadratı bu cüt ədəd alındı. Bizə deyir ki, cütdür. 2 qoyduqda isə 3-ün kvadratı, yəni 3 özü tək olduğundan kvadratı da tək ədəd olacaq və A variantı uyğun gəlməyəcək. B variantına baxıram.
Yazım ifadeleri n kub plus n kvadrat plus n plus 1. Gəlin bir dəfə cüt ədəd qoyacağım, bir dəfə tək ədəd qoyacağım. 1 qoyuram tək ədəd kimi. Üstünə 1, üstünə 1, üstünə 1. Necə oldu cavab? Cüt oldu, düzdür mü? İndi 2-ni qoyacağım. 2-nin kubu 8, üstə gəlinsin. 2-nin kvadratı 4, üstə gəl 2, üstə gəl 1. Bu necə ədəddir? Cütlər üstünə tək gələndə təbii ki də tək olacaq. Bu şərt də ödəmədir. C variantını yoxlayaq. 1-in üstünə 1 gəlsəm 2 eləyər cütdür. 2-nin kvadratı 4 eləyəcək. 4-ün üstünə 2 gəlsəm yenə də cüt ədəd olmuş olacaq. Yəni doğru cavabımız C variantı olur. Yazılı şəkildə də göstərirəm. Məsələn 2 qoydum. 2-nin kvadratı üstə gəl 2. Bu cüt eləməlidir. Tək ədəd qoydum. 1-in kvadratı plus 1. Yenə də bu cüt ədəd oldu. Sonra keçək 7-ci nömrəli tapşırığa. Yenə də deyir ki, aşağıdakılardan hansı tək ədəddir? Biz demişdik ki, tək ədədin cüt dərəcədən qüvvəti də təkdir. Tək ədədin tək dərəcədən qüvvəti də tək ədədə bərabərdir. İndi ona uyğun olaraq variantlar arasından seçək. Gəlin A variantına baxaq. A'da üstündəki qüvvətləri atın, sadəcə ədədləri bir-birinə vurun. 3-ü 2-yə vuranda 6. Necə ədəddir? Cüt ədəddir. Demək A variantı deyil. 3 üstü 10, 3 özü tək ədəd olduğundan cavab tək ədəd eləyəcək. Təkin də üstünə tək gəldikdə doğru cüt eləyər cavabımız. Yəni B variantı deyil. Biz tək ədəd axtarıq çünki. Sonra C variantına baxsaq. Qüvvətləri atın 3-ü vurun 5-ə 15 eləyir. Tək ədəd alındı mı? Bəli, tək ədəd alındı. Doğru cavabımız C variantı deyil. Digərlərini də yoxlasaq, görəcəksiniz ki, uyğun deyil. Keçək 8 nömrəli tapşırığa. Bölən 9, natamam qismət 11, qalıq 5 olarsa. Bölünəni bilmirəm, x yazıram. Bölənimi bilirəm ki, 9-dur. Natamam qismətim 11-dir. Qalığım da 5-dir. Demək, x-i buradan tapmaq üçün 11-i 9-a vurub, üstünə 5 gəlmək lazımdır. 99 üzərinə 5, bu da eləyər 104. Doğru cavabımız B variantı. 9 nömrəli tapşırıq. Bölünən 153 və natamam qismət 30 olarsa, bölən ilə qalığın cəmini tapın. Bölünənimiz 153-dür. Bölürəm x-a. Bərabərdir. Natamam qismət 30-dur. Deyir, bölən ilə qalığın cəmini tapın. Qalığı da bilmirəm. X deyirəm. Buna da nəsə y deyək. Bizdən soruşur x-dan y-in cəmini. Bunu tapmaq üçün siz bilirsiniz ki, bununla bunun yerini dəyişə bilərsiniz. 153-ü bölürəm 30-a. Neçə eləyəcək burada? Eləyəcək, demək, 5 dəfə, qalıqda da 3 qalacaq. Demək, x-imiz 5 imiş, y-imiz isə 3 imiş. X üstə gəl, y bərabərdir. 5 üzərinə gəlsin 3, doğru cavabımız 8 olar. 9-cu sualın cavab 8D variantı. 10-cu sual. Ədədin 15-ə böldükdə qalıqda 13 alınır. Bu ədədin 5-ə bölünməsini alınan qalığı tapın. Bunu 2 cür deyəcəm, izah edəcəm. Demək, 15-ə böldükdə qalıq 13 alınırsa, siz bu 5-ə bölünməsini alınan qalığı tapmaq üçün böləni də 5-ə bölün, qalığı da 5-ə bölün. Böləni 15-dir. 15-i 5-ə böldükdə qalıqda heç nə qalmır, 0-dır. 13-ü isə 5-ə böldükdə qalıqda 3 qalır. Doğru cavabımız qalıq 3-dür. Yəni C variantıdır. Ta ki bu yolu bilmirsinizsə nə edə bilərsiniz? Hər hansı bir x ədədidir. 15-ə bölüblər. Qalıqda neçə qalıb? Qalıqda 13 qalıb. Siz minimum, məsəl üçün, natamam qismətə 1 verin. 15-in üstünə 0 da verə bilərsiniz. Hətta. Yəni belə də yaza bilərsiniz. Çünki məsələn belə deyirəm. 17 ədədini mən 32-yə böldükdə qalıqda neçə alıram? Elə 17 alıram. Yəni, bura düşür 0, düzdür mü? İstəsəz 0 da belə bilərsiniz. Olar 0 plus 13, bu ədəd də 13-dür. 13-ü də 5-ə böldükdə, qalıqda yenə də 3 almış oluruq. Doğru cavabımız C variantı. Keçək 11 nömrəli tapşırığa. 11-ci sualda. Deyir, bu ədəd 3-ə qalıqsız bölünürsə, X aşağıdakılardan hansı ola bilər? 3-ə qalıqsız bölünmək nə deməkdir? Rəqəmlərinin cəmi 3-ə bölünürsə, demək bu ədədimiz 3-ə bölünür. Yəni, mən bunun rəqəmlərini cəmləyirəm. Alınır nə? 9, 12, 17, 23. 23 üstə gəl 2x aldıq.
Demek x'in yerine el ədədi koymalıyam ki, 3'e qalıqsız bölünsün. Demek neçə yaza bilərəm? 3'e qalıqsız bölünsün. 23'dan sonra 3'e bölünün ədəd hansı gəlir? 21, 24. Yəni bu ədəd ola bilər 24 tutaq ki, ola bilər 27, ola bilər 30 vs. İndi baxaq görə 24 ola bilmir. Niyə görə? Çünki onda x-a 0,5 verməliyəm. Bu da mümkün deyil. Çünki burada rəqəmdən söhbət gedir. 24 yaza bilərəm, bəli, 27'dən çıxardıram 23'ü, bölürəm 2'ye x'i tapmaq üçün. Bu da eləyir, 4 bölünsün, 2 bərabərdir 2. Doğru cavabımız elə 2'dir, A variantı. Soruşa bilərsiniz ki, məlum 30 da bəlkə yazardıq. 30'dan 23 çıxardanda 7 eləyəcək, yenə də burada alınmayacaq. Sonra, məsələn, 33 gəlir, 33'dən 23 çıxardacağım. Eləyəcək. Məsəl üçün, gəlin bunda yoxlayaq, 33'dən 20 çıxardacağım, eləyəcək 10, onu da 2'ye böləcəm, 5 alacağım, düzdür mü? X'in yerine mən 5 de yaza bilərim, çünki 2 5'im 10 eləyər, onun da üstünə 23 gələndə 33, 33 de 3'e bölünür. Ama deyir ki, aşağıdakilardan hansı ola bilər? 2'ni tapdısa artıq variantı görürsünüz. Görürsünüz, yəni diqqət etsiniz, burada heç 5'i yazmayıblar cavablarda. Yəni, ola bilər soruşur. Konkret demir ki, nədir, hansı ədəddir. Çünki burada biz, məsələn, 5 də yaza bilərik, yoxladıq, gördük. Bəlkə də başqa bir ədəd də var yoxlasaq. 12. Deyir, aşağıdakı ədədlərdə neçəsi 3-ə qalıqsız bölünür. Bunun üçün nə etməlisiniz? Rəqəmləri cəmləyəcəksiniz. 3-ə hansı bölünürsə onu götürəcəksiniz. Birinciyə baxaq. Rəqəmlərin cəmi 11 eləyir. Bu 3-ə bölünmür. İkinciyə baxsaq, rəqəmlərin cəmi 9 eləyir, demək ikinci bölünür, ikincini götürəcəyik. Üçüncüyə baxıram, 2097-dir, bu da bölünür, bəli, bunu da götürəcəm, üçüncünü. Sonra dördüncüyə baxsaq, 34567 ədədi, 14, 20, 25 bölünmür, götürmürəm. Beşinciyə baxsaq, 40623-də, 10, 15, bu da bölünmür, demək neçəsi? İkisi sadəcə o bölünür. Doğru cavabımız bir dəqiqə təzədən baxım. Demək 2-ni götürdük, 3-ü götürdük. 7 2 7 14 demək 10 18 Bir de, 4'ü bir de yoxlayayım. 3 üstüne 4 gəlsəm, üstüne 5 gəlsəm, üstüne gəlsəm 6 plus 7. Bərabər 4, 6, 10 elədi. Bu 18 elədi. Bəli, bölünməyəcək. Digərini de yoxlayayım. 4 plus 0 plus 6 plus 2 plus 3. Bərabərdir. Bununla bu 10 elədi. Hə, bu eləyir. Çünki cəmləri 15 verir. 15 də 3'ə bölünür. Bəli, 5 də uyğundur. Doğru cevabımız burada 3'ü, yəni C variantı. Diqqətli olmaq lazımdır. 13-cü nömrəli tapışırıq. Deyir, bu cəminin 4'ə bölünməsindən alınan qalığı tapın. Bunun üçün siz ədədləri ayrı axta bölüb, 4'ə bölünən, yəni 4'ə bölünməsindən alınan qalığı tapmalısınız və cəmləməlisiniz qalıqları. Əgər 4'dən böyüdürsə, bir daha bölməlisiniz. İndi mən bunu ayrı axta 4'ə bölürəm, belə düşünək. Bərabəri qoymuram, çünki bərabəri yazılmamalıdır. Tam yazmayacağım, qalığı yazacağım. 4'ə bölünmə əlaməti də son 2 rəqəmə baxırıq. 53'ü 4'ə böldükdə qalıq qalır 1. Bu ədədi 0,9'u 4'ə böldükdə isə yenə də qalıqda qalır 1. Bunları cəmləyirəm 2 eləyir. Yəni 4'dən böyük olmadığından yenidən bölmürəm. Doğru cavabımız A variantı 2. 14 nömrəli tapışırıq. Aşağıdakilardan hansı 4'e qalıqsız bölünür? Təbii ki də C variantıdır. Baxın, son 2 rəqəmi 16 olduğundan. 15-ci sual. A'nın hansı qiymətində bu 6 rəqəmli ədədi 6'ya qalıqsız bölünür? Bu ədədin 6'ya qalıqsız bölünməsi üçün A ədədi nə olmalıdır? Elə bir ədəd olmalıdır ki, həm cüt olmalıdır, həm də o ədədi yazdıqda rəqəmlərin cəmi 3'ə bölünməlidir. Demek 4'ün üstüne 5 geldim, 9 bu bölünəcək. 6 ile bu da 9 da gelicek. Bunları aparıram, çünkü onun üstü 3'e bölünür. Qalır 6, 8. 6'ın üstüne 8'i cəmlədikdə eləyir 14. 14'ün üstüne hansı ədədi gəlsəm, həm də cüt ədədi gəlmiş olsam, 3'e bölünür. Demek A'nın yerine 3'e bölünməsi üçün 1 yazaram, 4 yazaram, 7 yaza bilərəm. Bu
bu ədədləri yaza bilərəm. Amma 1-i, 7-ni yaza bilmirəm. Niyə görə? Cüt olmalıdır. Çünki yalnız 4-dür. Doğru cavabımız 15-ci sual idi. Bu B variantı. 16-cı sual. K-nın hansı qiymətində 5, K, 3, 3, 6, 8, K. Bu 7 rəqəmli ədədi 9-a qalıqsız bölünür. Gəlin yenə 9-a bölünməsinə baxın. 2-2 qruplaşdırdı. Məsələn, 3-ün 6-ı cəmləyəndə 9 eləyib. Bunu heç yazmaya ehtiyac yoxdur. Sonra 3 ilə 5-i cəmləyirəm 8, 8 ilə də cəmləyirəm 2, 8-im 16. Üstə gəl 2K ədədi neçəyə bölünməlidir? 9-a bölünməlidir. İndi görək K-nın yerinə biz neçə yazmalıyıq? 16 plus 2K hansı ədədə yaxındır 9-a bölünən? 18-ə yaxındır. K-nın yerinə biz nə yazsaq? Alınar 1 yazsaq. İndi sonra görək. Bir də 27-yə də yaxındır. 2K bərabərdir 27 çıxılsın 16. Burada tək ədəd alınacaq və 2-yə də bölünməyəcək. Ona görə bu halı götürə bilmirəm. Doğru cavabımız 1, yəni A variantıdır. 17-ci sual. A-nın hansı qiymətində 9-a tam bölünür. 9-a bölünürsə, yenə də rəqəmlərin cəmləyirik. Rəqəmlərin cəmi 9-a bölünürsə, bu ədəd də 9-a bölünmüş olur. Demək, baxaq. 7 ilə 2, 6, 12, 5 ilə 2, 7, 2, 7 də 14. Üstə gəlinsin A ədədi. Bu da eləyə 26 üstə gəl A. 26 üzərinə hansı ədədi gəlsəm mən 9-a bölünür? Təbii ki də 1 ədədin, yəni 27 9-a tam bölünmüş olur. A variantı. Başqa variant var mı? Məsələn, siz 1-i tutaq ki tapdınız. İlk 1-dirsə, 9-a bölünməsi üçün sonradan üstünə 9 gəlməz. 1-in üstünə 9 gəldi 10. Amma o A-nın yerinə 10 yaza bilmirəm, çünki yalnız rəqəm yazmalıyam. Sonrakı məsəl üçün olur 19. Yəni 9 9 üzərinə gəlirsiniz. 3-ə bölünmədisə üzərinə 3 3 gələcəksiniz ilkini tapdıqdan sonra. 4-ə bölünmədisə ilk ədədi tapdıqdan sonra üzərinə 4 gəlməklə tapırsınız. 18 nömrəli tapşırıq. Deyir AB hasinin 5-ə bölünməsinə alınan qalığı tapın. A ədədi 7 3 2 4-dür. B ədədi 5 6 7 8. Bunu yenə də 2 yolla izah edəcəm. Siz A-nı da 5-ə bölə bilərsiniz. Alınan qalığı taparsınız. Qalıq məsələn 4 alınır. B-ni 5-ə bölərsiniz. Alınan qalıq 3-dür. 3-ü 4-ə vurarsınız 12. Yenə 5-ə bölərsiniz. Qalıq sonda 2 alınır. Yəni 18-ci sualda C variantı almış olar. Amma başqa yol nədir? Siz bilirsiniz ki, 5-ə bölünməsi üçün son rəqəmə baxıram. Vurmada da son rəqəm, yəni siz təyin eləyə biləcəksiniz. 4, 8, 32, yəni sonu 2 ilə bitəcək. Son rəqəm bildimsə qalın mənə maraqlı deyil. Demək, burada qalıq neçədir? 2-dir. Sonra 20 nömrəli tapşırıq. Aşağıdakı ədədlərdən hansı sadə ədəddir? Bunları bir-bir yoxlasınız. Məsələn, 207 bilirik ki, sadə deyil. Çünki rəqəmlərin cəmi 9-dur, 3-ə bölünür. Sonra, məsələn, A variantına baxsam. 161 baxaq görə nəyə bölünür? 161 ümumiyyətlə sadə olub olmamasını necə yoxlamalısınız? Bunun üçün bir qayda deyim. Siz bunu kök altında yazırsınız. Bundan təxmini kök çıxardırsınız. 161-dən təxmini nə çıxır? Demək, 12-nin kvadratı 144-dür, 13-ün kvadratı 169-dur. Bunların arasında yerləşdiyinə 12 tam neçəsə çıxır? 12 tam neçəsədən aşağıda yerləşən natural ədədlərin içərisində sadə ədədlər yazırıq. 2, 3, 5, 7, 11. Bu 161 ədədi bu ədədlərin hansısa birinə bölünmürsə, onda sadə ədəddir. Bölünəcəksə deyəcəyik ki, mürəkkəbdir. Baxaq, 2-yə bölünmür. 3-ə bölünmür, 5-ə bölünmür, amma 7-yə bölünür. Demək, bu nədir? Sadə deyildir. A variantı ola bilməz. Sonra B variantına baxaq. 236. Yenə kök altında yazıram. Təxmini bundan neçə çıxır? 225 bilirik ki, 15-in kvadratıdır. 16-in kvadratı 256-dır. Demək, bu 15 tam neçəsə ədədidir. Bundan aşağıda yerləşən sadə ədədlər 2, 3, 5, 7, 11, 13-dür. İndi bu ədədlər hansısa birinə bölünsə, demək, sadə ədəd deyildir. 2-yə bölünür, bəli, 2-yə bölünür, heç yazmağa ehtiyac yoxdur. Son rəqəmi, çünki cüt ədəddir. C variantı da deyil, yenə də son rəqəmi cüt ədəddir. Biz bilirik ki, sadə ədədlərdən
Yeganə cüt sadə ədədimiz 2-dir. Qalan bütün cüt ədədlər ən azından 2-yə bölündüyündən bunlar sadə ədədlər deyillər. Bir də bilirik ki, nə sadə, nə də mürəkkəb ədəddir. Bunu da unutmayaq. Doğru cavabın sonunda Y variantı olar. Heç yoxlamağa ehtiyac yoxdur, amma yenə də yoxlayaq. 127-ni təxmini bundan çıxacaq. 121 bilirik ki, 11-in kvadratıdır. 11 tam neçə sayılacaq? Çünki 121-dən çoxdur. Demek bundan aşağıda yerleşen 2, 3, 5, 7 ve 11'dir. 2'ye bölünmür, 3'ye bölünmür, rəqəmlərin cəmi bölünmədiyindən. Sonu 0,5 ile bitmir. 7'ye bölünmür, çünkü 7'ye böldükdə 57 təzdən 7'ye bölünməyəcək. 11'e de bölünmür. Demek bu nədir? Sadə ədəddir. 21 nömrəli tapışırıq. 21'dən kiçik neçə sadə ədəd var? Bunun üçün neyəcəyi sayacaq? 2, 3, 5, 7, 11, 13, sonra 14, 15, 16, 17, bir də 19. Neçə dənədir? 3, 6, 8. Doğru cavabımız C variantı. 22 nömrəli tapışırıq. 72 ədədin müxtəlif sadə vuruqların sayını tapın. 72-ni əvvəlcə sadə vuruqlarına ayıram. Gəlin belə göstərim ilkində, amma siz bunu rahat bir şəkildə də ayıra bilərsiniz. Yəni hər dəfə belə çubuq şəklində çəkməyə ehtiyac yoxdur. 2-yə qədər 36, 2-yə qədər 18, 2-yə qədər 9. Demək 3-yə qədər 3, 3, 1. Başqa necə yaza bilərdi? 72 bərabərdir. Siz bilirsiniz ki, 24-ü və yaxud da 36-nı 2-yə vuranda, demək 72 eləyir. 36 da nədir? 4 vurursun 9-dur. 4-ün üstündə 2 üstü 2-dir. 9 3 üstü 2-dir. Bir də 2-yə vururam. Bu da olur 2 üstü 3 vurursun 3 üstü 2. Və yaxud da 8 vurursun 9 kimi də düşünə bilərdiniz. Daha rahatı. 2 üstü 3 budur. 3 üstü 2 də budur. Yəni rahatlıqla yaza bilərsiniz. Hər dəfə belə uzun yoluna yazmağa ehtiyacınız yoxdur. Demək müxtəlif sadə vuruqların istəyir. Müxtəlif deyirsə, hansı müxtəlif sadə vuruqlar var? Yalnız 2 ilə 3-dür. Doğru cavabımız A variantı. 23 nömrəli tapışırıq. 72 ilə 80 ədədinin neçə ortaq olmayan sadə vuruğu var? Yəni bizdən C-ni soruşur. Bərabərdir sual. 72-ni sadə vuruqlara ayıraq. Bəyəq ayırdıq ki, 2 üstü 3, burası 3 üstü 2-dir. 80-i ayıraq. 80-i necə yaza bilərim? Demək, 16 vurulsun 5 kimi yazsam, 16 2 üstü 4-dür, bir də 5 olacaq. Ortaq olmayan sadə vuruqları. Ortağı çıxardaq, əbobların çıxardaq. Bunu 2 üstü 3-ün çıxarsam qalacaq 2. Buradan 3 üstü 2 ortaq deyil, buradan da 5-ə. Demək, deyir ki, ortaq olmayan sadə vuruğu var. Neçə dənədir? 1 dənəsi burada, 2 dənəsi burada, 1 dənəsi də burada. Eləcə neçə dənə? 4 dənə. Doğru cavabımız C variantı. Vuruq dediyinə görə siz qüvvətləri cəmləyirsiniz. Müxtəlif sadə vuruğu desəydi, onda 2, 3, 5, yəni 3 götürərdiniz. Keçək 24 nömrəli tapışırıq. 176 ədədinin neçə müxtəlif sadə böləni var? Baxın, görürsünüz, artıq burada müxtəlifliyi soruşur. Demək, 2-yə bölsək, 8, 16, 8, 2-yə bölsək, 44, 2-yə bölsək, 22, 2-yə bölsək, 11, 11. Demək, 2 üstü 4 vurulsun 11-dir. Neçə müxtəlif sadə, hansıydı? Hə, neçə müxtəlif sadə böləni var? 2 dənə sadə, müxtəlif sadə böləni var. Doğru cavabımız A variantı. 25 nömrəli tapışırıq. 120 ədədinin neçə sadə böləni var? 120 ədədini mən belə yazaram. Demək, 10 vurulsun 12 kimi yazsaz, 2 üstü 2 vurulsun 3, vurulsun 2, vurulsun 5 yazarsınız. Sonra da bunları yığarsınız, 2 üstü 3, 3, vurulsun 5 kimi. Sadə vuruqları ayırmağı, yəni əgər bu yollarla çətin çəkirsinizsə, özünüz məsələn, belə edərək də, belə yazaraq da sadə vuruqları ayıra bilərsiniz. Demək, ədədin neçə sadə böləni var? Sadə böləni odur ki, baxın, burada bu sadə böləni bir budur, bir budur, bir də budur. Bəzən şagirdlər çaşıb, yəni bunu belə götürürlər. Nəzərə alırlar ki, 2 dənə, 3 dənədir,
3-dən 1 dənədir və 5-dən 1 dənədir. Amma buradan 2-dən 3 dənə yazanda bu artıq 8, 4 ədədlər eləmiş olur. Bunlar da sadə ədəd deyildir. İçində nə qədər sadə ədəd varsa sizdən onu soruşur. 2, 3, 5 sadə ədədlər vardır yalnız. Bu da doğru cavabımız burada 3 dənə C variantı. 26. 26-cı sualda qarşılıqlı sadə ədədlər cütünü göstərin. Bilirik ki, qarşılıqlı sadə ədədlər nədir? Birdən başqa ortaq böləni olmayan və yaxud da ortaq sadə böləni olmayan natural ədədlərə deyirik ki, nədir? Qarşılıqlı sadə ədədlərdir. Demək, məsəl üçün A variantına baxaq. 13 ilə 26, bilirik ki, 13 26-nın bölənidir. A variantı ola bilməz. 22, 24 ikisi də cüt ədəddir. Mümkün deyil. B variantı deyil. Ortaq bölənləri var. C variantı da elə doğru cavabımız. 11 ilə 55 də bilirik ki, 11 55-in bölənidir. 50 52 yenə də cüt ədədlər olduğundan bu da doğru cavab deyildir. 27-ci sual. Aşağıdakı ədədlər cütündən neçəsi qarşılıqlı sadədir? Baxaq, birinci ədəddə, bəli, birinci ədəd qarşılıqlı sadədir, çünki ortaq bölənləri birdən başqa ortaq böləni yoxdur. İkinci 17-34 ola bilməz, çünki 17-ni 2-yə vuranda 34 edir, yəni ortaq bölənləri 17-dir. Üçüncü də 9-21-in ortaq böləni 3-dir. Dördüncü də 24-25 ardıcıl natural ədədlə bilirik ki, qarşılıqlı sadədir. Dördüncünü də götürəcəyik. Beşinci də ikisi də cüt ədəd olduğundan bu da mümkün deyil. Doğru cavabımız 2 dənəsi, yəni 27-də B variantı. 28. AB qarşılıqlı sadə ədədlər olarsa, biz bilirik ki, qarşılıqlı sadə ədədlərin əkubu həmin ədədlərin hasilinə bərabərdir. A vurulsun B-yə. Əbobları isə 1-ə bərabərdir. Demək, ona görə əkub AB-nin yerinə AB yazacağım, çıxılsın 1. Yəni, doğru cavabımız B variantı. 29 nömrəli tapışırıqda. AB ardıcıl natural ədəd olarsa, ardıcıl natural ədədlər qarşılıqlı sadə ədədlərdir. Yenə də qarşılıqlı sadə ədədlərin əkubu A vurulsun B. Çıxılsın 1, əbublar da 1 olduğundan çıxılsın 1 yazacağım. Doğru cavabımız E variantı. 30 nömrəli tapışırıqda əbubları tapın deyir. Əbub 42, 56 verir. Bunu necə yazaram? Sadə vuruqları ayırmaqdansa 42 bilirik ki, 6 vurulsun 7-dir. 56 da 7 vurulsun 8-dir. Ortaq vuruq 7-dir. Demək, 7-dən başqa-başqa da var. Çünki burada hələ 2 də qalmış olur. Demək, əslində, ortaq vuruq 14 imiş. 14 vurulsun 3, 42-dir. 56-da da 14 vurulsun 4-dir. Demək, 14 imiş ortaq vuruqları. Əbubları 14 olar. Çünki 3 ilə 4 artıq qarşılıqlı sadə ədəddir. Sadə vuruqları ayırmaqla da eləyə bilərsiniz. 31-ə baxaq. Əbub 126, 420. Gəlin, bunu sadə vuruqları ayırmaqla eləyək. 126-nı sadə vuruqlara ayıram. 2-yə böldüm 63, 3-ə böldüm 21, 3-ə böldüm 7, 7-yə böldüm 1. 420-yə baxaq. 420-ni 2-yə böldüm 210, 2-yə böldüm 105, 3-ə böldüm 35, 5-ə böldüm 7, 7, 1. Demək, əbobda bilirik ki, ortaqları götürürük. 7 burada da var, burada da var. 3 burada da var, burada da var. 2-ni götürə bilərik. Digərləri ortaq deyildir. Yəni, 2-ni vuracaq 3-ə, 1 ədəd də baxırıq. 7-yə. 6, 7, 42. Doğru cavabımız C variantı. 33 nömrəli tapışırıqda. 32. Əvvəlcə 32-yə baxaq, 32 gəlir. Demək, 32-də əkub 42, 70 istəyir. Əkub 42, 70. Bunların hər çərçivəsində 14 var. 14 vurulsun 3 bu deməkdir. 14 vurulsun 5 bu deməkdir. Demək, 14-ü çıxardıram əkubun qarşısına. Qalır əkub 3, 5.
3-5 nec ədədlərdir? Qarşılıqlı sadə ədədlərdir, çünki ardıcıl tək ədədlərdir və ardıcıl tək ədədlərin də qarşılıqlı sadə olduğundan əkopları hasil olacaq 14 vurulsun, 3 vurulsun 5 olacaq. Və bərabərdir 15 vurulsun 14. Bu da 210 etmiş olar. Doğru cavabımız C variantı. Keçək 33 nömrəli tapşırığa. Əkop 60, 120. Diqqətlə baxsanız 60, 120-nin bölənidir. Bölənidirsə, əkopda son sözü bölünən olduğundan, bunu yadınızda saxlaya bilərsiniz. Biri bölən, biri bölünən olduqda, əkopda bölünənə bərabərdir. 120-yə. Doğru cavabımız B variantı. -34 nömrəli tapşırıqda əkop 450 600 bölünsün əbu 450 600. Baxın, eyni ədədlər olduğundan biz bilirik ki, bu nəyə bərabərdir? C-yə. C nədir? Ortaq olmayan sadə vurulqların hasildir. Demək biz burada əkopu ayrıca tapıb, əbubu ayrıca tapıb bir-birlərini bölməyəcəyik. Ortaq olmayan sadə vurulqların hasilini tapacağıq. Gəlin baxaq. 450-ni 45 vurulsun 10 kimi yazaram. 45 bilirsiniz ki, 9 vurulsun 5 deməkdir. Burada da 5 olduğundan 5 üstü 2. 9 3 üstü 2-dir. Bir də 2 olacaq. İndi 600 yazaq. 2 üstündə 3, 5 üstündə 2, bir də 3 yazaram. Sadə vurğularını ayırdıq. İndi ortaqları götürək. Ortaqlar 2-nin bir dənəsi getdi, qaldı 2 üstü 2, ortaq deyil. 3-ün bir dənəsi getdi, qaldı 1 dənəsi. 5 üstü 2-dir. Burada bunlar tamamilə ortaqdır. Demək 2 üstü 2 4, 3-ə vursam 12. Doğru cavabımız B variantı. 35. Hesablayın. Bilirik ki, əkop A, B, burasının həmin ədədin əbubları, bu nəyə bərabərdir? A vurulsun B-yə bərabərdir. İndi burada da 22, 15-ə vuracağım. Çünki yeni ədədlər əkoplarını əbublara vurmağımı istəyir. Bu da olacaq 330. Doğru cavabımız C variantı. 36 nömrəli tapışırıq. A və B natural ədədlərində A bərabərdir 2B-dir. Bu ədədlərin əkobu ilə əbubunun hasilini tapın. Baxın, əkob AB. Burası əbub AB-ni soruşur mənə. Bu bilirik ki, A vurulsun B-yə bərabərdir. İndi A vurulsun B, daha doğrusu tapmağımızı istəmir. Deyir ki, bu 242-yə bərabərdir. Bizdən A-nı soruşurmuş. Aha, A vurulsun B 242-dir. Baxın, A gördüyüm yerə 2B gətirib yazacağım. Bunun yerinə 2B yazıram. Vurulsun B bərabərdir 242. 2B kvadratı bərabərdir 242-dirsə, 2-yə bölsəm, B kvadratı bərabərdir 121 alaram. Demək, B neçə imiş? 11 imiş. Çünki 11-in kvadratı 121 eləyir. Bizdən A-nı soruşurdu. A da bərabər idi. 2 vurulsun B idi. 2 vurulsun B-nin qiymətini 11 tapdığımızdan gətirib B gördüyümüz yerə 11 yazırıq. Bu da eləyər 22. Doğru cavabımız C variantı. 26. Əkopları isə 156. İki ədəddən biri 78 olarsa, digərini tapın. Baxın, bunları bir-birinə vursam. Onlar A vurulsun B-də, düzdürmü? Ədədin birində 78 verib, digərini B deyirəm ilə. Bərabərdir. 26 vurulsun 156. 156 ilə 78 gedər qalar burada 2. B də bərabərdir 52. Doğru cavabımız C variantı.
38, 26'dan kiçik və 26 ilə qarşılıqlı sadə olan neçə natural ədəd var? Bunun üçün biz bilirik ki, düstur var idi. A vırılsın 1 minus 1 bölünsün A. Vırılsın 1 minus 1 bölünsün B. Vırılsın 1 minus 1 bölünsün C. Və s. devam edəcəkdir. Burada A'mız, B'miz, C'miz sadə ədədlərdir. A ədədi də həmin ədəddir. Demək, indi 26'nın sadə vırıqları arasında 2 vırılsın 13'dür. Düstura görə 2 vırılsın 13. 2 vırılsın 13 vırılsın. 1 minus 2 də 1. Baxın, sadə ədədləri əsas da, yəni burada yazıram. Bu A'mız, B'miz, C'miz bu sadə ədədlərdir. 1 minus 1 bölünsün 13 bərabərdir. 2 vırılsın 13 vırılsın 2 də 1 vırılsın 13 də 12. Bunlar gedər, qalar nə? 12. Doğru cavabımız E variantı. 39. 120 ədədinin natural bölünənlərin sayını tapın. Natural bölünənlərin sayını tapmaq üçün əvvəlcə ədədi sadə vurublarına ayırırıq. Eləyir 2 üstü 2, vırılsın 3, vırılsın 2, vırılsın 5. Yəni 2 üstü 3, vırılsın 3, vırılsın 5. Sonra natural sadə vurublarına ayırdıqdan sonra qüvvətlərinin üstünə 1 gəlirik. Qüvvətlər 1-dir də, 3 isə yazılmırsa 1-dir. Qüvvətlərinin üzərinə 1 gəlirik və bir-birlərinə vururuq. Demək, 4 vurulsun 2, 8, 2 8-im də 16. Doğru cavabımız D variantı. 40 nömrəli tapşırıq. X və Y natural ədədlərdir. Natural ədədlərdir. 2X plus Y təkdirsə, aşağıdakılardan hansı təkdir? Aha, baxın burada. 2X həmişə cüt ədəddir. Cüt. Y isə, demək cütün üzərinə nə gəlsəm tək olar. Təbii ki də tək ədəd gəlsəm. Y-i dəqiq bilirəm ki, tək ədəddir. Təkdir. Amma X cüt də ola bilər. Tək də ola bilər. Niyə görə? Çünki 2-ni tək ədəd vurduqda cüt ədəd eləyəcək. 2-ni cüt ədəd də vurduqda cüt eləyəcək. Ona görə aşağıdakılardan yoxlamalıyam, görüm hansı bizə doğru cavabı verər, tək ədədi verər. X-ın kvadratı cütdürsə, cüt olacaq. Üstünə bir gələndə, yəni bu tək də ola bilər, cüt də ola bilər A variantında. B variantına baxın, 4X yenə də burada cüt ədəd olacaq. Üzərinə gələcəm Y kvadratı, Y tək olduğundan tək ədəd gələcəm. Bunun da cavabı nə eləyəcək? Cütün üstünə tək gələndə eləyir tək ədəd. Doğru cavabımız burada B variantı. Digərlərini yoxlasaq, heç biri uyğun gəlməyəcək. 41 nömrəli tapşırıq. Demək, 41 nömrəli tapşırıq. Biri digərinin yarısı olan iki natural ədəddən. Demək, biri digərinin yarısısa, onda deyirəm birinə 2A, birinə də A deyirəm. Həqiqətən də A 2A'nın yarısıdır. Deyir, əbobları, həmin 2A'nın, A'nın əbobu 18-dir. Əkopları isə 36 imiş. Baxın, biri digərinin böləni olduqda, əbob da bölənə bərabərdir. Demək, bu elə A'ya bərabərdir. Əkobda isə bölünənə bərabərdir. 2A burada bölünəndir, A isə böləndir. Bu da 2A'ya bərabərdir. A ədədi neçə olmuş oldu? 18 oldu. Bir bu ədədlərin cəmini tapın. Demək, 18 üstə gəlinsin. Belə deyək, A idi, biri də 2A ədədi idi. Cəmliyəndə 3A eləyir. 3 vurusuna. 3 vurusun A'nı da 18 tapdığımızdan 54 olmuş olar. Doğru cavabımız A variantı. 42 nömrəli tapışırıq. Rəqəmlərin cəmi 16 olan ən kiçik 3 rəqəmli ədəd. Tutaq ki, 3 rəqəmli ədəddir. Rəqəmlərin cəmi də 16-dır. Gəlin, deyək ki, x, y, z ədədləriymiş. Bu x-in, y-in, z-in cəmi neçədir? 16-dır. Bizə deyir, ən kiçik 3 rəqəmli ədəd olsun. Ən kiçik deyirsə, baxın, sondan başlayıram. Təklik mərtəbəsində ən böyük ədədi verirəm. 9 yazıram. 9 yazdımsa, baxın, bura artıq mən 8 yaza bilmərəm. Düzdür, 8 yazsam 17 olacaq. Demək, baxın,
Bura neçə yazsam? İkisinin cəmi. Aha. 9 yazsam elə olmalıdır ki, ikisinin cəmi neçə olmalıdır? 7 eləməlidir. Çünki 16'dan 9 çıxardım, elə 7. Bu 7-ni yaza bilməyim üçün də ən kiçiyini yaza bilərəm birinci mərtəbə 1 yaza bilərəm. 7-dən birini də çıxardıram, eləyir 6. Demək, ən kiçik ədəd 169 imiş. Və bunların da rəqəmlərin hasilini istəyir. 6 vurulsun, 9 vurulsun, 1, 54. Doğru cavabımız A variantı. 43 nömrəli tapışırığa baxaq. Ədəd ne deyir? 9'a böldükdə qalıqda 1 alınır. Qalıqda 1 alınmalıdır. Demək üçün üstünə 4 gəlirəm. 7'nin üstünə hansı ədədi gəlsəm qalıqda da 9'a böləndə qalıqda 1 alınmalıdır. Demək bu cəm 9'dan 1 vahid böyük olmalıdır da. Ya 10 olar? 10 olsa A'mız 3 olar. Doğru cavab var mı? Bəli var. Y variantı. Çünki 10 olanda 9'a bölünəndə qalıqda 1 qalır. 44'e baxaq. Deyir, ədədin sadə vuruqların sayını tapın. Əvvəlcə bunu hansı şəkildə göstərməliyik? Demək, 24'ü mən yazıram ki, 2 vurulsun 12, xaricdən kvadratı. Sadəcə 24'ü 2 vurul 12 kimi yazdım. Üstə gəlinsin, 2 vurulsun, 3 vurulsun 12, üstündə 2, bərabərdir. Sonra nə yaza bilərəm? 2 üstündə 2, 12 üzərində 2, üstə gəlinsin, 3 üstündə 2, burası 12 üzərində 2. Çünki aralıqda qüvvətləridir də. 12 üstündə 2 ortak vuruqdur. Çıxardıram ortak vuruğu mötərəzə xaricdən. Qalır 4, üstə gəlinsin 9, bərabərdir. 13 vurulsun 12 üzərində 2. Hələ sadə vuruqlara ayrılmayıb. 13 vurulsun 12, necə yazacağım? 12 2 üstü 2 vurulsun 3 deməkdir. Qüvvəti də yazım üzərində olar 13 vurulsun 2 üstündə 2-ni 2-yə vurursunuz 2 üstü 4 vurulsun 3 üstü 2. İndi sadə vuruqları almış oldum. Deyir, sadə vuruqlarının sayını tapın. Vuruğun sayını soruşanda qüvvətlərini cəmləyirsiniz. 1-in üstünə 4, üstünə 2, bərabərdir 7. Doğru cavabımız E variantı. 45 nömrəli tapışır. 4 ardıcıl cüt natural ədədin cəmi 84'dür. Bu ədədlərin böyüyü ən kiçiyi böyüyü ilə ən kiçiyin cəmini tapın. Baxın, bunu tam istə modeli ilə də eləyə bilərsiniz. Çox rahatlıqla belə tapmaq olur. Demək, 4 ardıcıl cüt natural ədəd deyirsə, bilirsiniz ki, 2 vahid bir-birlərindən fərqlənirlər. Bu 84 imiş. 84'dən mən çıxardacağım 12'ni. Eləyəcək 72. 72'ni böləcəm 4'ə, çünki 4 dənə ədəd var. Elədi 18. 18, 18, 18, 18. Ən böyüyü ilə ən kiçiyinin cəmini. Ən böyüyü 18 üstə gəl 6, 24'dür. Ən kiçiyi də 18'dir. Cəmləri nə qədər eləyir? 42. Doğru cavabımız B variantı. Və yaxud da belə də yaza bilərdiniz. Cüt ədədlərini ümumi düsturu bilirsiniz ki, 2n-dir. Sonrakı 2n plus 2, 2n plus 4, 2n plus 6 yazardınız. Cəmləyərdiniz, 84-də bərabərlərdiniz, n-i tapardınız. Sonra da gətirərdiniz, bununla bunun cəmini istəyir. Cəmləyərdiniz, n-ın gördüyünüz yerə də n-ın qiymətini yazardınız. Demək, sonra 46 nömrəli tapışırıq. 2 üstü 3. Bu ədədlərin ən kiçik ortak bölünənini tapın. Yəni, əçoplarımızı tapmamız istəyir. Əçopları 2 üstü 3, 10 üstü 2-ni yaza bilərəm ki, 2 üstü 2, belə deyək də, 2 vurulsun 5 üstündə 2 yazıram bunu. Bərabərdir 2 üstü 2, 5 üstü 2 deməkdir bu da. 15 isə 3 vurulsun 5 kimi yazacağım. Bu 3 dənə ədəd. 1-ci ədəd, 2-ci ədəd və 3-cü ədəd. Bu 3 ədədin məndən ən kiçik ortak bölünəni istəyir. Ən kiçik əçobu tapmaq üçün ən az birinə daxil olan sadə vuruqları yazıram və ən çox sadə iştirak edənlər 2 iştirak edib, 3 iştirak edib, sadə vuruq sadə ədəd kimi 5 ədəd iştirak edib. Ən çox nə qədər iştirak edib? Baxın, 2-dən ən çox 3 dəfə iştirak edib.
3-dən ən çox 1 dəfə iştirak edib bir ədədin içərisində baxırsınız. 5-dən ən çox da 2 dəfə iştirak edib. Baxın, burada 502 var, burada 5 var. 1 dəfə iştirak edir. 2 dəfə iştirak edir. 1 dəfə iştirak edəndən təbii ki də çox olduğuna biz de bunu götürürük. Doğru cevabımız budur. 25 vurulsun 8, vurulsun 3'e. Bu da eləyəcək 600. Yəni C variantı. 47. 47. Əbobları bizə verib 3. Bizdən A plus B'ni soruşur. Baxın, burada ne deyəcəm? Siz bilirsiniz ki, tənasübə görə bu B ilə 2'nin yerini dəyişə bilərsiniz. A bölünsün, B bərabərdir, 2 bölünsün, 3 yazaram. Demək, bu ədədləri A'nı, B'ni ixtisar edə bilər ki, 2 bölünsün, 3 A'nı. Çünki hal-hazırda 2 və 3 ədədləri qarşılığı sadə ədədlərdir. Yəni, bu qarşılaşdırmada da A'nı B ilə qarşılaşdırıblar. Yəni, 2 bölünsün, 3 nisbətində bölür. Əbobları 3-dürsə, demək biz də bilirik ki, tam ixtisar üçün ədədi əboblarına ixtisar etmək lazımdır. Həmin ədədlərin əboblarına. Ədədin özünü də tapmaq üçün neynirik? Əboblarına vururuq. Bu ədədlərə ixtisar olunub ki, bu qalıb 3-də 2. Həmin ədədlərin əboblarına. Məsəl üçün, misal üçün göstərim. Məsələn, 2 bölünsün 8 ədədi. Bu bilir ixtisar olunan da 4-də 1 alınır. Nəyə ixtisar elədi? 8 ilə 2-nin əboblarına. Ədədi təzədən əvvəlki kimi yazmağım üçün əboblarına vurmalıyam. Burada da eyni qaydına yazsın. Demək, A-mız 6 imiş, B-miz isə 9 imiş. Bizdən bunların cəmi istəyir, da eləyər 15. Yəni C variantı. 48. 6507 ədədindən hansı ədədi çıxmaq lazımdır ki, alınan ədəd 3, 5, 6 və 9 ədədlərinə qalıqsız bölünsün. Demək, əvvəlcə mən bu ədədlərə bölünən ədəd tapıram. Bunun üçün də əkyubu tapmalıyam. 3, 5, 6 və 9-a bölünən, ən kiçik ortaq bölünən tapmalıyam bu ədədləri. Demək, 3 üstü 2, 2, 5, demək, əkyubları bu şəkildə edir. 90. Baxın, bu 3 üstü 2-dir. Bu 2 vurulsun 3-dür. Ən az birinə daxil olan sadə vuruqları götürdüm və ən çox sadə iştirak edənləri. Demək, indi 6507-ni mən 90-a böləcəm. Görüm içərisində nə qədər var. Bu eləyəcək. Demək, 7-9-um 63. 7 dəfə 7-9-um 63. 630. 180. İliyər 27. Baxın, bu 27 ədədin deyir ki, bu hansı ədədi çıxmaq lazımdır. 27 qalı qalındı deyə, bu 6507-dən 27-ni çıxmış olsaydı, 90-a tam bölünərdi. Doğru cavabımız C variantı. 49. A natural ədədi bu ədədə bölündükdə qalıqda 2 alınır. A-nın ən kiçik qiymətini tapın. Siz bilirsiniz ki, ümumiyyətlə, biz normalda, baxın, mənim uşaqlar. Demək, burada 2, 3, 5, 6, 9-a bölünən sonsuz sayda ədəd vardır. Məsəl üçün, 3-ə və 4-ə bölünən ədədin biri 12-dir. Sonra 24 var, 36 var. Yəni, həmin ədədlər məsəl üçün 12 kan şəklindədir. Burada K nədir? Natural ədədlər çoxluğuna daxildir. 1, 2, 3, 4, 5, yəni istənilən ədədi verə bilərsiniz burada. Yəni, sadəcə bir dənə 12 deyil, yəni 3-ə 4-ə bölünən sonsuz sayda ədəd vardır. Çünki bilirik ki, natural ədədlər çoxluğu sonsuzdur, belə ədədlərin də sayı sonsuz olacaqdır. İndi 49-da baxaq, 3-ə 4-ə və 5-ə bölünən ədədlər deyirsə, əkub 3, 4 və 5 götürürəm. Əkubları 60 alınır, amma bura bir dənə K yazmalıyam, vurulsun K. Yenə də deyirəm, burada baxın, bu ədəd 60 da ola bilər, 120 də ola bilər, sonra 3-ə vuraram 180 də ola bilər və s. K da burada bilirsiniz nədir? Yəni, natural ədədlər çoxluğuna daxildir. İndi, deyir ki, bölündükdə qalıqda 2 alınan ən kiçiyi, ən kiçiyi deyirsə K-ya nə verirəm? 1 verirəm.
Ən kiçiyi 60'dır. Qalıqda da 2 alınırsa, demək üzərinə 2 gəlində. Çünki bu ədədlərə bölünəcək, amma qalıqda 2 alınacaqsa üstünə 2 gəlməliyəm. O da eləyəcək 62. Doğru cavabımız C variantı. 50-ci sual. Üç üstü 2 və 5 ədədlərinin əkobunu tapın. Əkob bilirsiniz ki, ən az birinə daxil olan sadə vurğularda ən çox sayıda sadə iştirak edənlərdir. Elə bu ədədlər bir-biri ilə qarşılığı sadə olduğundan hasillərinə bərabərdir. Yəni 2 üstü 3 vurulsun 3 üstü 2 vurulsun 5. 8 vurulsun 5 vurulsun 9. 360 olmuş olar. D variantı.